Sentyabrda Azərbaycan, Türkiyə və Pakistan xüsusi təyinatlı qüvvələrinin birgə təlimləri gözlənilir. Bunu Müdafiə Naziri Zakir Həsənov Real TV-yə eksklüziv müsahibəsində deyib. Nazir bildirib ki, Prezidentin tapşırığı ilə Azərbaycanda 3 qardaş dövlətin birgə təlimləri keçirilməlidir. Bilirsiniz ki, Pakistan ordusunun dağlarda döyüş təcrübəsi çox yüksəkdir. Bacarıqlıdırlar. Mən müharibəni demirəm. Ümumiyyətlə, bilin ki, əgər ordu varsa, onun planları var. Lazım olduğu istifadə edilir. Ona görə də indi bizim əsas tərtiblənmiş yerlər dağlardır. Və biz təbii ki, Pakistanın təcrübəsindən, yəni onların birlik və bacarıqlarından öyrənmək istəyirik, istifadə eləmək istəyirik. Bir məsələyə də toxunum. Möhtərəm Cənab Prezidentin tapşırığı ilə 3 qardaş dövlətin birgə təlimləri keçirilməlidir və artıq qərar qəbul olunubdur. Azərbaycanda, Azərbaycan, Türkiyə və Pakistanın xüsusi təyinatlı qüvvələrin sentyabr ayında təlimləri gözlənilir. Biz buna hazırlığımızı görürük. Artıq ekspert qrupların bir qismi Azərbaycandadır. Təlim alanını yoxlayırlar və harada ərazidə keçəcəklər və bizim hazırlığımızı yüksək qiymətləndirirlər.